Ermənistan silahlı qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində təxribat törətməyə davam edir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən publika aza verilən məlumata görə iyulun 28-ci saat 00:50 radələrindən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Basar-Keçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərinə atıcı silahlar və qumbaratanlardan növbəti dəfə intensiv atəş tutub. Qarşı tərəfdən açılan atəş nəticəsində iki hərbi qulluqçumuz Əliyev Sadiq Nizami oğlu və İmranlı İmran Dilgəm oğlu yaralanıb. Yaralılara ilkin tibbi yardım göstərilib, onların həyatları üçün təhlükə yoxdur. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Bir daha qeyd edirik ki, iki ölkənin dövlət sərhədi boyunca gərginliyin artırılmasına görə bütün məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür deyə nazirlikdən bildirilir.